Gəncə şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsinin əməkdaşları kriminal aləmə meyilli şəxsə qarşı əməliyyat keçiriblər. Əməliyyat zamanı şübhəli şəxs polis əməkdaşlarına müqavimət göstərib. Təhlükəsizlik kameralarında olan anban görüntülənən əməliyyat tədbiri barədə növbəti video materialda. Gəncə şəhər Baş Polis İdarəsinin Cinayət Axtarışı İdarəsinə şəhər sakini Aliq ləqəbli 34 yaşlı Əli Məmmədovun narkotik vasitələrin qanunsuz dövriyyəsi, silah sursat daşıması ilə bağlı məlumat daxil olub. Əli Məmmədovun şəhər ərazisindəki yeri müəyyən edilib. O, idarə etdiyi avtomobillə birlikdə saxlanıb. Baş polis idarəsinə gətirilən zaman Məmmədov polis əməkdaşlarının qanuni tələblərinə riayət etməyərək hadisə yerindən qaçmağa meyl edib və asayiş keçicilərinə müqavimət göstərib. Nəticədə bir nəfər polis əməkdaşı yüngül xəsarət alıb. Polisin sayıqlığı nəticəsində şübhəli şəxs saxlanılaraq Baş Polis İdarəsinə gətirilib. Onun üzərində şəxs axtarışı keçirilən zaman onun əlindəki qara rəngli gödəkçənin sağ yan cibindən bir ədəd salfan bükümdə 1,2 qram çəkidən psixotrop maddə hesab olunan metafetamin götürülüb. Məmmədova məxsus Nissan Maxima markalı avtomobildən isə soyuq silah hesab olunan 2 ədəd iri ölçülü bıçaq və xəncər, 1 ədəd nömrəsi silinmiş tapança, həmin silaha aid 5 ədəd patron, 1 ədəd sandıqçı və 1 ədəd salafan bükümdə çəksi 9,5 qram olan metafetamin aşkar olunaraq götürülüb. Davam etdirilən tədbirlərlə Məmmədovun avtomobilindən düşüb qaçan şəxsin şəhər sakini əvvələr məhkum olunmuş 34 yaşlı Kamran Rızayev olması müəyyən edilib. Araşdırmalar zamanı Əli Məmmədovun bir müddətli narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduğu Ağcabədi və Bərdə rayonlarında əldə etdiyi narkotik vasitələri Gəncə şəhərində satdığı müəyyən olunub. Hazırda Məmmədovun narkotik vasitələri əldə etdiyi yer araşdırılır. Araşdırma zamanı Əli Məmmədovun tanışı Rızayev Kamran Əlioğluna narkotik vasitə olan metamfetamin satdığı müəyyən edildiyindən Gəncə şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsinin əməkdaşları tərəfindən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri həyata keçirilmiş və Rızayev Kamran Əlioğlu saxlanılaraq Gəncə şəhər Baş Polis İdarəsinin inzibati binasına gətirilmiş və üzərindən Əli Məmmədovun satdığı narkotik vasitə olan metamfetamin aşkar edilərək götürülmüşdür.